Hazırda Marnaulidə vəziyyət tam sakitdir. Xəbər veririk ki, bu barədə Marnauliyə səfər edən Gürcüstanın baş nazirinin regional inkişaf məsələləri üzrə müşaviri Sozar Subari jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə rayonda ərzaq mağazaları, apteklər, bank filialları və çörək məmulatları müəssisələrindən başqa bütün obyektlər bağlıdır. Sozar Subari deyib ki, Marnaulidə yerli sakinlərdən ibarət könüllülər qrupu yaradılıb. Hər bir qrupa bir həkim daxil edilib. Qruplar ilk olaraq daha çox təhlükələrin ola biləcəyi rayon və kəndlərdə yoxlamalar həyata keçirəcəklər. Könüllülər həmçinin yaşlı və həssas qrupa daxil olan digər şəxsləri qida və digər zəruri məhsullarla təmin etməkdə davam edirlər. Qeyd edək ki, bugündən azərbaycanlıların yığcam yaşadıqları Marnauli və Bolnesi rayonlarında koronavirusun daxili yayılması ilə bağlı yüksək risklə əlaqədar olaraq ciddi karantin rejimi tətbiq olunub.